Vay, adamın başı gicəllənir bura girəndə. Yenə gəldim bura. Yenə gəldim bura. Vay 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 vay. Nədir bu? Farfordur. Bəh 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 bəh. Deməli, adamın boynu əyilir burada. Farforda gələndə adam boynunun əyri qalır, belə qalırsan. Bu nə gözəldir, buna baxın. Buna baxın. Bəh, bəh. Hələ buna baxın. Vay, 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 vay. Çox qəşəkdir. Deməli, bunlar hamısı rənglərə baxın hələ. Nə gözəldir, buna baxın. Bəh, bəh. Buna qala kolçiklərindən də. Qəşək. Aksesuarlar da var burada, gələ bilərsiniz. Belə qəşək çılçıraqlar da var. Tamam. Tək-tək sizə göstərirəm ki, görəsiniz ki, nələr var burada. Mən nədənsə bu tərzə daha çox meyilliyəm də. Yəni, bax, belə şeylərə də bilmirəm niyə. Belə xrustallara, bax, belə xrustallara meyilliyəm. Çox meyilliyəm, xoşum gəlir. Bu tərz şeylərdən xoşum gəlir. Amma, ümumiyyətlə, modern, klasika, neoklasika, hər şeyi burada tapmaq olur da. Bütün nə istəsəniz, nə cür çılçıraq istəsəniz, nə cür model istəsəniz. Buna bax hələ. Buna bax hələ. Nə gözəldir. Hələ buna bax. Hər şey var, farforda. Farfor bir dünyadır da, gözəl bir dünyadır. Və nəhayət mən öz seçimimi elədim. Bu, bir də bu. İkisi. Çox xoşuma gəldi, yəni inanılmaz xoşuma gəldi. Doğrudan süpersiniz. Beləsini mən, məsələn, bunu təsəvvür eləmədim. Çox qəşəng, çox xoşuma gəldi. Möhtəşəmsiniz. Bundan, bir də bundan, sağ olun. İkisini. Bir dənə bununla,
3 tane de üniformalarını seçəcəyik burada. Bu mənim seçimim idi. Zövqüm budur da, neyim? Bəlkə xoşunuza gəlmədi. Bəlkə kimisə zövqlər müxtəlifdir, amma parkodda belədir ki, bayaqdan başım gicəllənir, girmişəm içəri. İnanılmaz şeylər var da burada. Mütləq gəlin. Hər həftə mən də gələcəm bura. Yəni mənlə bərabər bura gələnləri indirimlər eləyəcəklər, ha, biləsiniz.